Oktyabrın 9'da gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Lint Azza verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Mülayim şimal-qərb küləyi gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 15-19 isti, gündüz 22-26 isti olacaq. Atmosfer təzyiqi 763 mm sütunu olacaq. Nisbi rütubət gecə 70-75, gündüz 50-55 olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağış yağacağı. Şimşək çaxacağı gözlənilir. Qısa müddətli leysan xarakterli olacağı, dolu düşəcəyi ehtimalı var, səhər qərb rayonlarından başlayaraq tədricən kəsiləcək. Gecə və səhər bəzi yerlərdə arabir duman olacaq. Mülayim qərb küləyi əsəcək, havanın temperaturu gecə 11-16 isti, gündüz 23-28 isti, dağlarda gecə 5-10 isti, gündüz 11-16 isti olacaq.